Kəlbəcər rayonunun Suzluq kəndində minaya düşərək həyatını itirən icra nümayəndəsinin müavini Arif Əliyevlə vida mərasimi keçirilib. Mərasimdə mərhumun yaxınları ilə yanaşı dövlət rəsmiləri də iştirak edib. Allahu Əkbər! Əşhədü ən la ilahə illallah! Sözü gedən faciəni Ermənistanın siyasi və hərbi hakimiyyətinin xalqımıza qarşı növbəti terror aktı adlandıran icra nümayəndəsinin qohumları hadisədən təəssüfləndiklərini bildiriblər. Müraciətim bir şəhid qardaşı kimi ondan ibarətdir ki, bu erməni vandallarına haqqı ədaləti tərəfinə keçməyə, sifətlərini dəyişməyə, bu minaların xərtəsinin verilməməyinin səbəbi bu balalarımızın şəhid olmağı, bu evlatlarımızın həlak olmağı və bu evlatlarımızın evlatlarının başsız qalmağının səbəbi bu erməni terrorunun, bu erməni vandalının nəticəsidir. Ermənilər heç zaman öz xislətlərindən Azərbaycana qarşı o mənfi münasibətindən əl çəkəsi deyirlər. Yəni onlar bugün dünya ictimaiyyəti də, o beynəlxalq aləm 30 illik Azərbaycan torpaqları işğal altında qalan zaman səslərini ucaltmadığı halda bugün Azərbaycan öz dövlət sərhədini bərpa eləmə hərəkətlərini güya Ermənistan ərazilərinə soxulma kimi qiymətləndirirlər. Vida mərasiminin ardından dünyasını dəyişən Arif Əliyev Göygöl rayonunun Şəhidlər xiyabanında torpağa tapşırılıb. Mərhumun üzərinə salınan dövlət bayrağı onun övladına təqdim olunub. Allah rəhmət eləsin.